İlk 20 dəqiqəni yaxşı keçirdik, qol imkanları əldə etdik, ancaq ümumilikdə birinci hissədə pis oynadıq. Bu sözləri Atletico-nun kapitanı Qavi Çempionlar Liqasının qrup mərhələsinin 4-cü turunda Qarabağla oyundan sonra klubun saytına deyib. O daha sonra bildirib ki, ən pisi odur ki, qrupda artıq heç nə öz əlimizdə deyil. Növbəti turda öz meydanımızda Romaya qalib gəlməyə çalışacaq və təbii ki, Qarabağda Chelsea-dən xal alacaq. Qabi La Liqanın 11-ci turunda Deportivo-ya qarşı görüşdə vəziyyətlərini dəyişməyə çalışacaqlarını söyləyib. Deportivo ilə oyun vəziyyətimizi dəyişmək baxımından bir şansdır. Ayağa qalxmaq və birləşmək zamanı gəldi. Jungle.